Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala şefil enbiya vel mursalin. Vel akibetu lil muttaqin. Vel udvana ilal zalimin. Rabbi şahli sadri. Ve yessirli emri. Ve ehlul ugdeten min lisani. Yefkahu kavli emme ba'd. Mühterem Müslümanlar. İlk önce size selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bir kardeş sual verir ki, bəs Selamun Aleyküm ve Rahmetullah ve Berekatuhu. Yaşa kardeş, her vaxtınız xeyir. Allah razı olsun, Allah evimize bereket versin. Yaşa kardeş, sual verirdi biz bir ki, bu şəriyyatda, yani şəriyyətdən qonşuluq haqqı deyilən bir şey var. Yani bəzən o ki, qonşu gəlir, hər hansı bir şey istəyir. Bir dəfə, iki dəfə, üç dəfələrlə, görsən, şu istifadə edir də, yani verməyəndə deyil, niyə vermirsən, bəs nənə kim var idi? Yəni, şəriət bizə hansı hallarda icazə verir ki, onlardan imtina eləmək, yəni, buna başa salmaq, yəni ki, olmaz və yaxud da yoxdur və yaxud da başqa cür necə izah edə bilərik? Hansı yollarla? Əs-salamun aleykum və rahmatullahi və bərəkatuhu. Aleykum salam və rahmatullahi və bərəkatuhu. Yaxşı sualdır. Ümumiyyətlə, qonşuluq haqları mühümdür. Yəni, haqlar bəllidir ki, gözətlənməlidir. Elə o haqlardan da biri qonşuluq haqlarıdır. Elə və Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədis şərifdə buyurur ki, Mən kənə yu'minu billəhi vəl yəvmil əxir fəli yuxsin ilə cərihi. Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurdu ki, kim Allaha və qiyamət gününə inanırsa, qoy qonşusu ilə qonşusuna qarşı gözəl davransın. Ki imam bu hədisi İmam Müslim rəvayət edib. İmam Müslim rəvayət edib Səhih kitabında 47-ci 47 sayılı hədisdə. Və həmçinin başqa bir hədisdə Allah Rəsulü sallallahu əleyhi və səlləm deyir ki, bəs məzəli Cibrilu Yusini bil cari hatta zanantu annahu sayuvarrisuhu. Hədir Cəbrayil Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki, bəs Cəbrayil aleyhisselam mənə o qədər yəni qonşu ilə qonşulara qarşı gözəl davranmağı tövsiyə etməyi, vəsiyyət etməyi davam etdi ki, hətta mən elə zənn etdim ki, mirasdan qonşuya da pay verilər. Bu hədisi İmam Əl-Buxari 6015 sayılı rəvayətdə, İmam Müslim Səhih kitabında 2625 sayılı rəvayətdə bu hədisi rəvayət etmişdir və başqa hədislər də var. İki dənə hədisi qeyd etməklə kifayətlənirəm ki, qonşuluq haqları mühimdir və qonşuluq haqlarına gözətləmək vacibdir. Və bu həmçinin əmri bil məruf və nəhyi ənil münkərdəndir və qonşulara nə cür nə ki qonşularla yaxşı davranmaq şəriətin əmr etdiklərindəndir. Həmçinin qonşulara qarşı qonşuya qarşı pis davranmaq, pis hərəkət etmək də kəbairdəndir. Yəni böyük günahlardandır. Elə amma o ki qaldı qardaşın verdiyi suala ki misal üçün gəlib bir şey götürür, sonra yenə gəlir, sonra yenə gəlir və s. istifadə etməyə çalışır. Bu halda təbii ki, yəni mal sahibi, misal üçün, məsələn, gəlib bir məsələn, əşya götürür, məsələn, elə alət götürür, misal üçün. Məsələn, sən o aləti verdin, ona apardı, gətirdi, gətirəndə gördün ki, misal üçün, nə isə xarabdır, nə isə çatışmır, nə isə nəsə bir problem var da, hə, onda. Hə, yəni, belə bir halda, məsələn, yəni, gözəl biçimdə davranmaq üçün, yəni, nəsihət etmək, məsələn, bir də gəldi istədi, hə, deyirsən ki, belə gözəl biçimdə, belə gözəl üslubda, hə, ki, bəs, bax, keçən dəfə filan aləti, filan, belə deyək, bir cihazı və s. Verdim sizə, apardınız, belə elədiniz, elə elədiniz və s. Yəni, nəsihət edilməlidir. Çünki din nəsihətdir, bax. Din nəsihətdir, orada
Allah Resulundan soranda ki kimin için ey Allah'ın Resulü? Orada axırda nə deyir? Bütün müsəlmanlar üçün. Yəni bütün müsəlmanlar üçün nəsihət deyərkən bura qonşular da daxildir. Elə? Yəni bütün müsəlmanlara nəsihət edilər. Yəni qonşular da o cərgəyə, o şeyə necə deyərlər daxildir. Hə, ona görə də gözəl biçimdə, sadəcə bunu gözəl biçimdə nəsihət edərək bəyan etmək lazımdır ki, bax, amma və verməmək haqqına da sahibsən, əgər məsələn, sən ona bir alət verdin, apardı, sındırdı, gətirdi ya bir nəsə problem düzəltdi, yaratdı, gətirdi, verdisə, misal üçün. Sən haqq sahibisən ki, gələn dəfə gəlib istəsə verməyəsən. Əgər məsələn, sən mal sahibi, misal üçün, yəni elə düşünürsən, elə iştihad edirsən ki, o adam gəlib səndən nəsə istifadə etməyə çalışır, yəni, məsələn, gözəl üslubda, məsələn, göstərirsən, deyirsən ki, bax, həmin misal üçün alətdən filan dükanda da var. Ged, al və özün üçün istifadə elə. Belə, buna bənzər bir üslubda, gözəl bir üslubda. Yəni, əgər, deməli, hər hansı bir verilmiş olan bir əşya, elə, əgər salamat halda qaytarılıbsa, təzdən verə bilərsən, yəni bunda bir problem yoxdur. Gəlib bir də istəsə, bir də verə bilərsən, gəlib bir də istəsə, bir də verə bilərsən, əgər sənin cihazlı, sənin əşyavı, necə deyərlər, xarab eləməyibsə və ya nəsə bir problem yaratmayıbsa. Əgər yox, məsələn, sən vermişsən ona bir alət, bir cihaz misal üçün, o aparıb işlədib, sındırıb misal üçün, gətirib sənə verirsə onu, əlbəttə sən haqq sahibisən ki, gələn dəfə gəlib istəyəndə sən onu verməyəsən. Yəni, baxır duruma, baxır əşyaya, baxır vəziyyətə. Elə, lakin bunu edərkən elə edilməlidir ki, gözəl bir üslubda ki, o belə bir söz vardır, nə şiş yansın, nə kabab, belə bir üslubda, yəni, edilməlidir ki, gözəl üslubda ki, heç bir problem olmasın və qonşular arasında narazılıq çıxmasın. Müxtəsər bu qədər, Allah bilir. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.